izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle ballı darçınlı peçinyanın reseptini bölüşeceğim. Bunun için evvelce 2 yumurta götürürük, yarım stekan şeker tozu. Stekan ölçüsü mende 200 ml'dir. Yaxşıca karıştırırız. Yumurta ve şeker tozu karışığını üzerine 2 xörək kaşığı bal əlavə edirik. 3-də 1 stəkan bitki yağı əlavə edirik, qarışdırırıq. Sonra 3 stəkan un əlavə edirik. 1 çimdik duz, 1 qabartma tozu, 1 vanilin və 2-də 1 çay qaşığı darçın əlavə edib xəmirimizi doğururuq. Gördüyünüz kimi, mən 4-cü stəkanı da tökməliyəm, çünki xəmir biraz durudu. Yumuşaq konsistensiyalı, ələ yapışmayan xəmir almana kimi yoğururuq. Baxın, belə bir xəmir alındı. Xəmirin qapağını örtürük, streslə soyuducuda saxlayırıq yarım saat ərzində. Kim istəsə xəmiri yoğuran kimi də peçeniyə hazırlaya bilər. Amma soyuducuya qoyub pişirdikdən sonra daha dadlı alındığı üçün mən bu üsuldan istifadə edirəm. Yarım saat keçdikdən sonra xəmiri soyuducudan çıxarırıq və yayırıq. Xəmiri 1 santı qalınlığında yaydıqdan sonra baxın bu cür figurlardan, yəni formadan kimdə varsa istifadə edə bilər kəsimdə. Yoxdursa onda keks qabları ilə istifadə edib ondan da kəsə bilərsiniz. Üzərlərinə yumurta çəkirik. İndi isə əvvəlcədən qızdırılmış 180 dərəcəli sobada 15 dəqiqə müddətində pişməyə qoyuruq. Artıq peçeniyələrimiz hazırdır. Əziz izləyicilərimiz, peçeniyələrimiz hazırdır. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.